3, 2, 1. Ad günün mübarək, ad günün mübarək, ad günün mübarək, dubulbom, ad günün mübarək. Salam, düz ikinci dəfədir ki, bu mahnını sizlər üçün oxuyuruq. Bugün dubulbomun 2 yaş tamam olur. Düz 2 ildir ki, dubulbom efirdədir. Düz 2 ildir ki, dubulbom fəaliyyətdədir. Hazırlaşın, qonaqlarımız gəlir. Verilişin baş sponsoru Nokia-nın Azərbaycandakı distribütörü Mobitel şirkətidir. Bir daha deyirəm ki, ad günümüz mübarək. Bu həm sizin, həm də bizim ad günümüzdür. Düz 2 ildir ki, biz sizinlə birlikdə gülüşün inkişafı üçün böyük əziyyət çəkirik. Gündəlik həyatınızda gülüşü yaddan çıxarmayın. Gülün və güldürün. Dünyanı gülüş xilas edəcək. İndi isə telefonumuza gələn SMS-lərin bir neçəsini sizə oxuyum. Salam, sizin bu nömrəyə MMS göndərmək lazımdır. Verilişinizin 2 yaşı münasibəti ilə hamınızı təbrik edirəm. Çox sağ olun, elə biz də sizi təbrik edirik. Salam, Space-in yaraşığı Dubulbom. Ad gününüz münasibəti ilə sizi təbrik edir, bol-bol yaradıcılıq uğurları və çoxlu-çoxlu Dubulbomlar arzulayıram. Siz bir nömrəsiz, Nigar. Bəh-bəh-bəh, əcəb sözlərdir, adamın ürəyinə yağ kimi yayılır. Dubulbom. Sizi ad gününüz münasibəti ilə Mingəçevir Şəhəri Turizm Kollecinin tələbələri təbrik edir. Sizə də təhsilinizdə uğurlar və maraqlı yay tətili. Salam əziz dubulbomçular, axşamınız xeyir. Mən İlqar və pişiyim Qarabulaq xan sizə salam göndəririk və yazdığım kiçik şeir parçasını efirdə səsləndirməyinizi xahiş edirik. Cəmaatı həm güldürür, həm də sevinc bəxş edir. Hər kəsi əyləndirir, həftədə bir dubulbom. Gülməkdən öldürür, həm də çox ləzzət verir, hamını şənləndirir, sizin veriliş dubulbom. SMS-lər çoxdur, oxumaqla qutarmaz. Amma biz istəyirik ki, verilişimizin vaxtını daha çox maraqlı sujetlər və bir də sizin gülüşünüzə sərf edək. İndi də elektron poçtumuza nəzər salaq. Xatırladım ki, müasir Nokia telefonları ilə siz istənilən vaxt internetə daxil olub öz elektron poçtunuzu yoxlamaqla bərabər həm də müxtəlif əməliyyatlar apara bilərsiniz. Bu sujeti bizə İsmail Qurbanı göndərib. Əsl aktör odur ki, səhnədə ayağı büdrəsə də buna fikir vermir. Öz rolunu oynamağa davam eləyir. Ayşe, anneys. Zeynep. Dubulboma düşmək üçün oyun çıxartmaq lazımdır. Oyun da meşəkdən çıxmır, oyun məndən çıxır. Məndən bax belə, qaldı görüm ama bir də. Ayşe nə qurban inəklər, balam nə vaxt inəklər. Toyda neyniyərlər? Düzdür, oynayarlar. Amma oynamaq üçün də gərək adamın təbi gəlsin. 8000 pul alıq bar. Oynamaq var, oynamaq. Oynamaq, bax, belə olar. Yaxıda çıxıda, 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 çıxıda. Sizin pulunuzu kəsəcəm, görərsiniz. Kəsəcəm pulunuzu. Yaxıda çıxıda, çıxıda, çıxıda. Görün necə oynayıram? Avtomat kimi. Yaxıda çıxıda, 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 çıxıda. Ayaqlara bax, ayaqlara, ayaqlara. Hop, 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 hop. Öyrənin də, öyrənin də, gördünüz? Hərdən elə olur ki, uşaqları tərcüməsiz başa düşməyə olur. Mədə indidən düşünürsən, əkotan Maria. Mən indi dubulbom dilində danışıram. Dubulbomda fəal olmağınızı istəyirəm. Düşünürsən, əkotan Maria. Sizə çoxlu dubulbomlar. Mədə indidən düşünürsən, əkotan Maria. Telefonunuza göndərdiyiniz SMS və MMS-lərə, elektron poçtumuza göndərdiyiniz sürətlərə görə sizə öz təşəkkürümüzü bildiririk. Baş sponsor Mobitel şirkətidir. Nokia-nın Azərbaycandakı distribütoru. Orijinal Nokia halaqamlı mobil telefonlar yalnız Mobitel-in zəmanət kartları ilə satışdadır. Telefon alarkən buna əmin olun. Xatırladım ki, istənilən model Nokia telefonları haqqında ətraflı məlumatı mobitel.az saytından əldə edə bilərsiniz. Və bizə daim dəstək olan Mobitel şirkəti, tamaşaçıların fəallığını nəzərə alaraq
daha qiymətli hədiyyələr təqdim edir. Yəni Dubli 6-nın 2 qalibi Nokia N95 mobil telefonuna sahib olacaq. Dubulbomun 2 yaşından əlaqədar qərara gəldi ki, rubrikalarımızın bəzi qəhrəmanları ilə əyani şəkildə tanışılar. Elə buna görə də uşaqların yanına gəlmişik. Biraz özümü sərbəst aparsam da. Alt günündə daha çox sevinən uşaqlardır. Sadəcə əvvəlcədən bildirmək lazım deyil. Bilsələr, aləmi dağıdacaqlar. Ona görə də əvvəlcə böyüklər, sonra uşaqlar. Beləliklə, Dubulbomun alt günü münasibəti ilə... Vay, deyəsən işitdilər. Mən demək istəyirdim ki, uşaqlar, İndi də uşaqlar. Salam uşaqlar. Salam. Əyləşin. Heç bilirsiniz, bugün nə günüdür? Xeyr. Bugün Dubulbomun ad günüdür. Heç bilirsiniz, bu nə deməkdir? Bu o deməkdir ki, siz dərsdən azadsınız. Axır ki, bu toyda mənə də sındıra-sındıra oynamaq qismət oldu. Bu arvat nəyini? Şalvar, arvatdan əl çək, dalvar, şalvatdan əl çəkmir. Urfani çal demişdim, ha bala, Urfani. Xoş vaxt olsunlar, boşa qarşınlar. Yəmin Allah, ha, gəlin görmə qızlar. Yəl, mən indi sənin təkərlərini yaxşı-yaxşı bəlkidim, gəzməyə gedək. Belə, 14 növdə açar, belə. Yəl, şarvat eləmə, şarvat eləmə. Qorxma, şarvat eləmərəm, mən yaxşı bəlkidirəm. Məqamdır, aparıb yazdırmaq lazımdır. Yəngərim, mən bu toyun pulunu bura qoymuşdum axı. Estağfirullah. Yəngərim, burdan heç pul əsər əlaməti yoxdur burada. Yəngərim, bəlkə bunun içindədir.
Allah sənə əhlət eləsin, kör şeytan. İhtər yola verər, yaxşı. Nə var düşmüşsən dağınca? Mama, mama, xoxan, mama xoxan gəlir. Mama, xoxma, bala. Bu xoxan da öyle, bu video çəkəndir. Bıraxın məni, söz verirəm. Valla söz verirəm. Atam aldı o güllü qarşokun canı ki, bir də balkondan qonşunun başına aşağı heç nə eləyən deyiləm. Bıraxın məni. Dubl bombun alt günü davam edir. Hə, indi də böyüklərin növbəsidir. Uşaqlar, amma onu da sizə deyim ki, yarım saatda onlar da sizlər kimi olacaqlar. Necə deyərlər, dubl bombda böyüklər öz uşaqlıq arzularına çatırlar. Ümumiyyətlə isə alt günlərində uşaqlar özlərini böyüklər kimi, böyüklər də özlərini uşaqlar kimi aparır. İki yaş, balaca rəqəm deyil ha. Adətən böyüklər yaş keçdiyisən, öz ad günlərində uşaqlarını yada salırlar. Şəxsən mən belə adamları başa düşmürəm. Əşi, uşaqlığım da, keçib gedib. Get də! Rəhmətli Çaykovski bilsiydi ki, çayda belə oyun çıxardanlar var. O yazıq qu gölünü yox, dən çayını yazardı. Yandım Allah, o ilə. Adamın belə yerdə heç motoru qaynatmaz. Ay! Ardı var. Qardaş, sürüşlü şəkilimizi çək, sabaha bizə pasport lazımdır. Yüzü tərtəmiz, gördün? Nədir, hara? Bura? Dayan görüm, köynəyini düzəldim, bax belə. Çəkə bilərsən. Sabah ikisimiz də Moskvaya alverə gedirik, çək şəkilimizi. Ay, qardaş, bu aparat deyil, bu videodur. Video olsun. Çək videoya, nə problem var ki? Yaxşı, yaxşı, durun, çəkirəm. İndi mən bu şampanı açım, toyu olan bəy də durub şampandan datsın. Açıl, məni patvat eləmə, açıl, açıl. Nə olur olsun, mən bugün risk eləyib bunu açıb bəyi içirdəcəm. Fələstinlilər demişkən, kim risk eləməsə o şampan içməz. Açıl görüm, açıl, açıl, açıl. Uy, uy, dayan, uy, uy, seni, uy. Gördünüz, gördünüz, açıldı, açıldı. Amma barıtı biraz çox oldu. O da ki, olan şeydi. Bu da davamı. Bu çayda adətən saat 12-dən sonra suyun temperaturu soyur, adamların temperaturu qalxır. Gəl, səni sürüyəcəm. Sürütmə çəkəcəm. Ay, eləmə, ay, eləmə, yiyib içdiyim ağzından gəldi. Ay, eləmə, dana, niyə eləyirsən? Ay, vallaha qudurmusan sən. Ay, eləmə. Ad günlərində çağırılmamış qonaqlar olur. Su pulu yığanlar, Bakı elektrik şəbəkənin nümayəndələri və s. Bizim də ad günümüzdə belə bir qonaq var. Deyə bilərsiniz indi burada nə baş verəcək? Reklamdan sonra. Yox, indi biləcəksiniz. Nə oldu, çəkildi? Normaldır. Ver. Oğlan, görsən. Ah.
verilişini başsponsoru təqdim edir. Space kanalında sizi əyləndirən layihə. Dubl Bomb. Başınıza gələn ən məzəli və ən gülməli hadisələr. Bir dublə çəkilmiş ən yadda qalan sürətlər. Böyüklər, kiçiklər, heyvanlar, quşlar, qeyri-adi davranışlar. Şahidi olduğunuz hadisələri video kamera ilə çəkib bizə göndərin. Yanınızda video kamera yoxdursa, çəkilişi mobil telefonla da edə bilərsiniz. Dubl Bomb filminizi gözləyir. Dubl Bomb-un nömrəsi 050-580-80-99. Hər çərşənbə 21:00, cümə 19:30. Space TV-də nağıllarda sehirli əşyalar çox olur. Sehirli çubuq, sehirli güzgü, sehirli papaq. Dubl Bomb-un da sehirli əşyası var. Bu sehirli pultdur. Və bu pultun köməyi ilə yalnız Dubl Bomb-un 2 yaşında, yalnız tamaşaçıların istəyi ilə ilin ən yaxşı sujetləri Qızıl Beşliklər nominasiyasında. Başlayaq. Elə isə balaca olmalarına baxmayaraq, böyük gülüş yaradan uşaqların Qızıl Beşliyi. Oh, tamaşın bir tamaş demədin, pampeşicin. Pampeşicin. Qoç xarabdır bunun. Pişiyin biri pişiyin. Tutma məni bıraq. Bu vaxt qırmızı papağın qarşısına canavar çıxdı. Qırmızı papaq qorxdu, arxaya çəkildi və yıxıldı. Necə? Uş, bax beləcə. Lan çaldı abiye bak. Bu reksi gene böyle oynuyorsa bak. Bak. Kendim havanı değişim. İnsanların böyük zarafatları, böyüklərin Qızıl Beşliyi. Allah şinavan diləsin, ay qardaş. Tutduğun iş gözəl işdi. Ay qardaş, iş yaxşı işdi. Ustalar, ustalar, xarabdır. Mübarəkdir, xoşbəxt olsunlar. Dur qardaşım, bunu içək biz belə. Budur şaf deyirlər, nə deyirlər. Əlini bura keçir, tut getdik.
Sağ ol qardaş. Budur şaft. Adətən belə hallarda sürücülər təhlükəsizlik kəmərindən istifadə edirlər. Ağ atın bəlkə səs siqnalından düzgün istifadə etsəydiniz bu hala düşməzdiniz. Siqnalı yadınızda saxlayın. Şampan partladanda gələk elə partlasan ki, ətrafdakıların göz başı partlamasın. İnsanın gözündə kefdir, nəşədir. Kiminə ağır bir şələdir həyat. Qəmə sevinc qatır, sevincə kədər. Verdi bu hər şey, əzabdan betər. Ay yusuf bu giley, şikayət yetər. Əzabdan belədir, belədir həyat. Əzabdan belədir, belədir həyat. İndi də gəlib çatdıq toylarımızın qızıl beşliyinə. Allah mübarək etsin. Toyda elə qızışırıq ki, sərinləməyə ehtiyac olur. Yenindən sonra buyur, rəqsi davam elə. İstənilən palatka toylarından canlı musiqə qulaq asmaq istəyirsinizsə, palatka sözünü yazıb SMS-lə bu xalaya göndərin. Qalan telefonunu redaksiyamızdan götürə bilərsiniz. Arxın qırağında paltar yurdum, mən isə kənardan göz qaş qoyurdum. Qoyunlar, quzular su içən zaman, baxışımız toqquşdu, toqquşdu aman. Yox, yox, toqquşmadı baxışlarımız. Toqquşdu, toqquşdu dodaqlarımız. Ay aman, yuxuymuş, yuxuymuş bu an, rüyada qovuşmuş. Hayallarımız. Bəzən toy şənləndirən elə bəy özü olur. Gəlib çatdıq Mobi filmin qızıl beşliyinə. Mışam, mışam, mışam mən, 150 vurmuşam mən. Hüseynin tornuzu bu dəfə də tutmadı. Miau, tez elə, öldüm. Gedirəm, miau, gedirəm. Dayan, biraz hövsənən olsun da.
Midpunkt, midpunkt. He, ay doktor. Miau. Ay doktor. Ay doktor. Açın kapını. Açın kapını ay doktor, təcili. He, darıxma indakalla. Bunu heç avtoşlar da bacarmır. Ay toğlayıq, sən məni qaz görüb qazlamaq istəyirsən, tez ol pulumu ver, tez elə. Yaxşı, yaxşı, gəl keçək içəri, itqurt baxır, ayıbdır, ayıbdır, gəl, gəl. Nə ayıbdır, qoy hamı bilsin, qoy hamı bilsin ki, sən mənim pulumu oğurlamırsan, tez ol pulumu qaytar. İndi bu dəqiqə səni qaz kimi yolaram, onda ağlın başına gələr. Sən bir məni yola bax, bırax məni bu dəqiqə qızlı çıxartacağım, bax. Necədir, hə, necədir? Can kardeşler, mele bakın. Hüsse ha, hüsse ha. O can kardeş, sen parmaklarla bile unya var. Ha yok can kardeş. Ayaklarım rimatizm olmasaydı, aynen bile unya var. Hüsse ha, hüsse ha. Şimdi de gelip çattık verilişimizin en sevimli kahramanlarına. Bizim kiçik dostlarımızın, Fan Ulduzlarının Kızıl Beşliği. Mənə qaz deyirsən, qaz özünsən. Sən neynirsən, çəkirsən? Sənin bu dəqiqə kameranı götürüb, bilirsən neynirəm? Bura gəl, bura gəl, bura gəl! Gəl bura, gör bura, gör! Zefa ilə Murka, valideynlərinin əksinə olaraq dostluq edirdilər. Zefa, o boynumdaki, ne de, boyun bağını mənə verdi, hə? Nualar. Yaxşı, bəsdi. Sənə bağlayırdılar, özün istəmədin. Bu ne de, kulağım qaşındır, köməklə gör burada nə var. Səni əməlli başlı bitləmək lazımdır. Burka. Hansı kosmetikadan istifadə edirsən? Sənlə yaraşmır bu. Qapı bağlandı. Aç qapını. Bağlama qapını. Bağladım. Aç, mip. Aç. Yaxşı deyiblər ki, borçlu borçlunun sağlığını istər. Alın, yiyin. Alın, yiyin. Sizi kim bu hala salıb? Burnunuz qıpqırmızı olub, soğuk deyib deyəsən. Eyb yox, yeyin, vaxt gələr, mənim də sizə işim düşər, su dalınca gələrəm. Masan, ты не представляешь, это просто ужас. Пендири götürmək istəyirdim, dəmir dapıldı ilə düşdü belimə. Can, pendir lazımdır, mənə de. Dublo altının qalibləri artıq məlumdur. İndi də qalib gəlmiş sujetlərdən biri və hədiyənin təqdim olunması. Altının qalibi olmuş və hədiyə qazanmış. Güclən fərəqli, istiqamət verici rezin sapoqoqla, istiqamət toyxana artımla, marş, 1-2, 1-2, top, top. Mobiltel şirkət adından Senokiyanın 95 mobil telefonunu hədiyə edirik. Buyurun, təbrik edirik sizi. Mənim sujetimə səs göndərən tamaşaçılara və hədiyəyə görə Mobiltel şirkətinə təşəkkürümü bildirirəm. Sizə bu verilişdə fəal olmağı məsləhət görürəm və çoxlu dubulbumlar arzulayıram. Dubulbum. Mənim Nokiyam Mobiteldəndir. Biz də qalibi təbrik edirik və ona dubulbum kariyerasında uğurlar arzulayırıq. Artıq 2 ildir ki, biz sizinləyik. Mobitel isə bizimlə. Siz də Mobitel olun. Telefon alarkən Nokia-nın Azərbaycandakı distribütoru Mobitel şirkətinə müraciət edin. İndi gələn qonağımızsa, harada açdı, orada da başdı.
həmin gecə mütləq onu yerinə yetirməyin. Qafqaziya semyası. Çernişovun mənzilində videosu təqdim edir. Space kanalında sizi əyləndirən layihə. Dubl Bomb. Başınıza gələn ən məzəli və ən gülməli hadisələr.